Sənin həsrətinlə yaşamışam mən. Məzarına qurban, qurban təvəkkül. Necə dağ qoydun mənim qəlbimə. Həsrətinlə əridim, qardaş təvəkkül. Necə yaşayım, yaşayım indi. Həsrətinlə yanıram, qardaşım mənim. Qərib ellərdə, qərib ellərdə 30 il həsrət. Qoy sona yetsin, mənim qardaşım. Məzarına qurban, təvəkkül, canım qardaşım. Yazıq anam necə qocalıb, qocalıb sənsiz. Dili söz tutmur indi təvəkkül. Anam istəyir, istəyir səni. Təvəkkül deyib ağlayır indi. Oğlu təvəkkül istəyir indi. Amansız fələk aldı əlimdən. Cavan yaşında aldı apardı. Toyunu görə bilmədim sənin. Toysuz köçən şəhid qardaşım. Qərib ellərdə qalan mənim qardaşım. Ağarıb saçlarım, ağarıb sənsiz. Torpağına qurban olum, indi təvəkkül. Məzarını gördüm körpə uşaq tək. Ağlayıb özümü döydüm, indi təvəkkül. Məqamın ucu olsun, şəhid təvəkkül. Məqamın ucu olsun, şəhid təvəkkül.